Bir zaman mən də əsiri rəhmeyxana idim. Həvəsi bağda ilə aşıqı peymana idim. Bir dəqiqə yerə düşməzdi əlimdən badə, gözlərim şövqü ilə öylə ki məstana idim. Bütün ömrüm keçib aləmdə şərab içməklə, badədən xali olan yerlərə biganə idim. İndi təklifi şərab eyləmək artıqdı mənə, mən ki meyxanədə bir xanəsi viranə idim. Şəmə pərvanə yanırdı gecələr sübhə kimi, mən də öz sevgilimin şəminə pərvanə idim. Çalışırdım saçının fikri başımdan çıxsın, görməsəydim səni bir gün dəli divanə idim. Məni vahid bu pəri çöhrələr etmişdi əsir, mən də məcnun kimi dillərdə bir əfsanə idim.